Tərtər rayonunun Hacı Qərvən kəndinə mavi yanacağın verilməsi münasibəti ilə açılış mərasimi keçirilib. Mərasimdə rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov, Azərqaz İstehsalat Birliyinin əməkdaşları və kənd sakinləri iştirak edib. Tədbirdə çıxış edənlər sakinləri mavi yanacağın verilməsi münasibəti ilə təbrik edib, əhalinin sosial rifah halının yaxşılaşdırılması istiqamətində görülən işlərdən danışıblar. Bildirilib ki, 552 abonenti olan kəndlərin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 50754 metr müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 552 mənzilə məişət qaz sayğacı quraşdırılıb. Sonda qazın verilməsini bildirən rəmzi məşəl alovlandırılıb. Şəmsistan Fikrətli, Şam Xalcəlloğlu, Dünya TV.